Selamünaleyküm. Hər birinizə xoş gördük. Azərbaycan TV-dən sayımı da qoyum yanıma. Bəli, bugünkü mövzumuz gördüyünüz kimi Dünya Kubokunun finalı bağlı olacaq, haqda olacaq daha doğrusu desək. Keçməmişdən qabaq minnətdaram videoya gəldiyiniz üçün. İstəyirəm ki, kanala abunə olasınız və videonu bəyənib bildirimləri aktiv edəsiniz hər birini. Kənd öz effektini göstərir. Finalda bildiyimiz kimi Argentina İngiltərəni 2-1 qalib gələrək, keçən videoda müzakirələr var idi, orada gedə bilərsiniz kanalımda. İspaniya isə Fransanı 2-0'da o da Dünya Çempionatının finalına 2010-cu ildən sonra haqq qazandı. Yəni 16 illik həsrət var idi İspanlara görə də. Evet. İlk öncə təəssüratlar nədir? Təbii ki, bunu bütün azərkeşlər çoxu danışır. Yəni Argentina zəif Copa Verde kimi olsun, Misir kimi olsun, Misir babat da bilər. O klublarda biraz zorlandı. Və zülümlə Hasan klubları için zülümü ilə desək, gəlib, keçiyib, bir zibil şəklində çıxış elədilər axıra yaxın dəqiqə. Məsələn, Copa Verde oyununda zülümlə uzatmalar vaxtı ilə yerdə çatdılar. Və bunun sayəsində üzr istəyirəm, ayrı bir fasil verdim. Argentina finala İngiltərə ilə də oyunda vəsiqə qazandı. Təbii ki, burada Tuchel'in baş məşqçisi, İngiltərə baş məşqçisinin böyük səhv olduğu heç uşaqlar. Çünki Tuchel dediyim kimi keçən videoda da hücuma yönəli yox, artıq bir qoldan sonra, Anthony Gordon qolundan sonra müdafiəyə yönəli oyunçuları saldı oyuna və oyunçularından istifadə edə bilmədi. Bunun nəticəsində də Argentina 2-1-lə yəni comeback elədi yenə də. O haqqı ilə gəldi. Çoxu deyir ki, Argentina FIFA kömək edir, Argentina Messi FIFA boy falan yığışdıran kişi söhbətləri. Yəni əgər elə bir şey olsaydı, yəni İspaniyaya qalib olmaz məncə. Hələ uzun vaxt verilib, Argentinanı bərabərləşdirib uzatmalara apara bilərdi. Elə Argentinanı, İspaniya ilə Argentina tuturdu. Mən ilk başda da video çəkdiyim zamanda demişdim. Argentina İspaniyanı dəstəkləyirdim. İspaniyanın səbəbi budur, həm oynanışlarını sevirəm. Argentina'nın səbəbi elə budur. 2008-dən bəri bu formanı geyinən şəxs Leo Messi'yə 2009-da. Ona başlıyıq. Leo Messi'yə görə Argentina tuturuq təbii ki. Amma yəni Qoatın son maçı idi. Ümumiyyətcə 3 dənə Qoat var. 3 dənə deyəndə əsası Messi'dən var. Lamine Yamal, Neymar Santos var. Cristiano Ronaldo var. Bir də Messi var ki, bunlar bu şəxslər artıq futbola kariyerlərini məncə bu Dünya Kuboku ilə də bərabər son verir. Bu biraz bizi pis eləyir. Heyf ki, mən biraz gec yola gəldim və əvvəldən səhkimi Ronaldo da istəyirdim. Mən də futbola marağım olmayıb. Ancaq 10 maydan etibarən artıq mən də professionallaşmağa çalışıram. Və istəyirəm ki, türklər demiş, ayda, niyə deyən axı axşam vaxtı bu işıqlan çəksin. Sizə ötürmək istəyirəm məlumatları. Elə uzun çəkməmiş keçid etmək istəyirəm. 19 iyulda saat 23:00-da final mərhələsi baş tutmuşdu. Təbii ki, dediyim kimi %51% mən Argentinanı dəstəkləyirdim. İspaniyanı da dəstəklədiyim üçün iki daşın arasında qalmışdım. Yəni İspaniya o fit səslənəndə elə də pis olmadıq. Olsun. İlk başda yaxınlaşmaları günlük rutinimiz olan, hər videonun rutin olduğu kimi yaxınlaşmalar deyəcəm. İspaniyada top daha çox olurdu və Argentinada əksəriyyən çox gözəl nümayiş etdilər. Ümumiyyətcə bunu hər oyunda göstərdi İspanlar. Sadəcə İspanyalılar 2010'da olduğu kimi bu finalda sıxıcılaşdırdılar. Yəni İspanlar oynadı, oyun sıxıcı, uzatmalar gedəcəyini bildik. Adam daraldı, sıxıldı, yubandı, nə bilim. Yordular da bir nəv adamı. Və İspaniya yaxınlaşmalarını keçək, onda deyim. Təfərrüatla danışacağıq videomuzda. 0-4, yəni 4-cü dəqiqədə Lamine Yamal, 16-da da İspaniya yaxınlaşmışdı. Lamine çox gözəl yaxınlaşırdı, ancaq qol zərbələri ola bilmədiyi. Martinez, qapıcımız, sağ olsun, sağ olsun. Rəxət Ferran Torresi. O videolar buraya yerləşəcək hamısı uşaqlar. Mən danışsam da danışmasam da Messi'nin pis olmağına kimi. 17, 28, 15, 45 plus 1'də, bir də 90 plus 2-ci dəqiqədə Argentina yaxınlaşmışdı. Mən oyunun 20-30 dəqiqə baxa bilmədim. Şimşək çaxmışdı falan burada. Havalar qarışıq idi onun üçün.
Argentina 22 30 38 42 54 55 88 yaxınlaşma, hücum. Nico Williams salıblarmış oyuna. Daha da belki diplərmiş hər şeyi. McAllister 28-ci dəqiqə yazmışam. McAllister neymiş ki? Hə, McAllister 28-ci dəqiqədə keçən başla qol vurmuşdu. Svesiya oyunundaydı bəli. McAllister sarı vərəq alıb. Ondan sonra Martinez sarı vərəq almışdı uşaqlar. Martinez də alıb da hə. Martinez də təmiz pis ya. Argentinalılar hələ o final fiti veriləndən sonra o dalaşmışdılar. Fernandes idi səhv eləmirəmsə. Paradis idi, nə idi? Sarı vərəq almışdı elə Paradis deyə gəlmişkən. İlk yarısı heç bitmişdi. O videonu yerləşdirdim, dalaşdılar. Gənc oyuncu seçilən bizim Barcelona oyuncusu Kubarsi araya girəndə Kubarsi də sonra araya gedirsən nə elə? Kubarsini silədilər ya Argentinalılar ümumiyyətlə futbol həmişə belədir. Görlər qazananlar əsəb olub sinirlərini çıxardırlar, amma təbii ki Messi heç nə eləmir. Derala ilə gedirdi, qəmgin olmuşdu. Mən də heç bir risk keçirtmədim. İspaniya zəkiş olaraq sevindim. Nəysə, oyunu açdım. Fernandes. Ay. Neyinədir naş? Fernandes idi, hə. Yerə yazmışam. Qırmızı vərəqə aldı. O epizodu yerləşdirim bura. Hani oyunçunu yıkarsan. Kubasi 2 dənə salto vurub yapışdı yerə. Onun nəticəsində qırmızı vərəq alıb oyundan kənarlaşdı. 10 oyuncu, hər oyuncudan sarı vərəq alanlarımız 2 sarı vərəq idi. Yəni sarı vərəq almışdı. Qırmızı vərəq alıb oyundan çıxdı. Mal kimi qaldıq orada. Uzatmalara getdi ancaq təbii ki mən o anda çaşdım uşaqlar, basmışdım. Ferran İspaniyanı qalib elədi. Ferran Torres Barcelona oyuncudur, sağ olsun. Boş qapıya qol vuramayan oyuncumuz. İspaniyanın 16 illik həsrətinə rəsmən son qoydu. İnşallah Barçada da belə eləyəsən. Burada axıra yaxın qalibə çaldarsan bizə. Yəni ki bu Real Madriddə də olmuşdu. El Clasico'da da vurmuşdu adamın Allah var. Yox. Mənim xoşum gəldi bundan. Ferran Torres canavar. Videonu bəyənərsiniz. Abunə olsanız yenə yadınıza salın. Bildirimləri aktiv edəsəz sevinərəm, mənə dəstək olsanız. TikTok səhifəmizdə ilə bu şəkildə yazsaz orada girə bilərsiniz, daxil ola bilərsiniz. Şəkillər və yaxud da çox uzun videolar paylaşıram. Uzun dedik 2-1 dəqiqəlik və yaxud şəkillər olur, məlumatlar olur yəni. Və Ferranın qolu ilə neçənci dəqiqəsi səhv eləmirəmsə 106, 107 ya da 105-in əlavəsində idi. O qolu da yerləşdirim. Hətta bundan sonra Ferran Torres bir yaxınlaşma elədi. Argentinanın onsuz da oyuncu çıxandan sonra qələmi qırılmışdı demək olar ki. Yəni Argentina artıq bacara bilmirdi. Axıra yaxın o əlavə 5 dəqiqə veriləndə hücuma keçdilər, amma yararsız oldu. Messi nə qədər yoxladı olmadı. Ferran ikinci zərbəsi. Onu da yerləşdirəcəm bura. Bütün videolar burada olacaq uşaqlar. Danışsam da ana filməsində düşəcək. Hətta ikincini yoxladı. Digər ki offside düşmüşdü o qolu da. Və belə ümumiyyətcə final olaraq bu final çox sıxıcı, çox yorucu. Ümumiyyətcə İspanların oyunu həmişə belə oldu. Axıra yaxın gəldilər yenə uzatmalarda vurdular. Və Argentina Scaloni nədi? Oyuncu saldı mı deyə saldı, amma hücuma yönəli deyil, müdafiə yönəli. Çünki Scaloni 18-də də səhv eləmirəmsə 22-yə də mən baxanda belə eləyir. Niyə? Fransa ilə elədi şey yaradı, elə bildi İspaniyada da yarayacaq. Çəkilirdilər, hücumu gözləyirdilər. Daha doğrusu müdafiəni. Uzatmaları aparıb penaltidə qazanmağı düşünürdü, amma alınmadı. Daha doğrusu bir qol, daha heç hissədən bəri, amma Ferran vuranda hücuma yönəldilər az da olsa. Ancaq xeyri olmadı. Oyun tərzi belə idi, sıxıcı keçmişdi. İspanlar aktiv oynayırdı, gənc idilər. Hətta yerləşdirim bura qələbə anını. O videoları qoyacağım, kubok qaldırırlar. Scaloni gözəl bir baş məşqçidir, ona hörmətim var. Halal olsun Scaloniyə. Yəni texnikaları bu səfər tutmadı, can sağ olsun. Açıqlamasını da gördüm, dedi ki Scaloni dedi ki hər kəsin arzusu odur ki gəlsin bu finala, amma mən inanmıram indən belə gələn burada iştirak edəyəm, yəni Argentinada bilməm ola. Kubasiyə haqsızlıq deyəndə qırmızı vərəq almışdı, bəri o epizoddan gəlirsin. Hə, dava düşmüşdü Paradis falan, dalaşdılar, tutdu gələn qoftasını sildi oyundan sonra, baxanlar bilir. Laminlə Messi qarşılaşması, retro deyil, erotik mi deyil, bir səhnə. Bilirsiniz ki, bundan 18 il əvvəl Messi Lamin için izləyir, boş şəkillər var, yayılmışlar, bundan əvvəl danışdılar. Hə, oyuncu
hədiyələri oldu. Bəli, fit verirdi artıq. Rəsmən İspaniya qalib olmuşdu. Messi pis oldu, baxdı, uzandı, elədi qəmgin. Canı sağ olsun qat. Olmayanlar fikirləşsin. Əsas odur ki, bura kimi gəldi, eybi yoxdur. Eybi yoxdur. Belə. Sadəcə, nə bilim, Fernandes falan bu hücumda dava istəyir. İki Argentinalı da əsas bunu istəyir ki, uşaqlar. Yəni dava çıxartsınlar, onlar hücuma keçsin ki, nəsə qırmızı vərəq alsın onlarda, penalti olsun. Elə vəziyyət yaratmaq istəyirlər. Çox vaxt tapamıyorum, onsuz da bunu edit deyəndə nasıl olacaq. Oyuncu hədiyələri var idi uşaqlar. Ən yaxşı oyuncu Rodri'yə verildi. Bəli, Rodri gözəl liderlik edirdi kluba, ancaq o Rodri'yə niyə verildi mən başlaşmıram. Çünki Rodri heç gol vurmayıb, heç asist eləməyib klubda. Bilmədim yəni, məncə heç haqqı deyildi. Yaxşı oyuncu seçilsizdə də deyin ki, qalib komandanın oyuncusuna birlik. Yəni solda belə Rodri mən inanmıram, yaxşı çıxartmışdı. Sadəcə baş məşqçi olaraq gözəl idi, gözəl baş məşqçilik edirdi. Messi pis oldu. Mən ora kim pis olmamışdım, baxdım amma Messi ağlayan aman. Hamı Messi qışqırdı. Rodri'yə hədiyyə verəndə Messi orada ağladı, elədi, pis oldu. Axıra yaxın pis oldu, mən də onu da ağladım. Hətta o videonu da yerləşdirim bura. Və Messi gedir. Messi gedir, gedəcək deyəsən. Yəni, gedəsən yox, böyük ehtimalda bu %95 falan. Argentina nə olacaq? Argentina Alvarez'ə mi qalacaq? Təzə oyuncular var. Nico Paz, neyəcəklər? Yəni, məncə Argentina bura gətirən təkcə Messi olub. İnanmıram, yəni Messi də bir şey olsun gələn mundialı Argentinada 2030-da. İndi görərik, bilmirəm, bəlkə Messi getmədi, amma inanmıram, 43 yaşında artıq biraz son alacaq. Təbii ki, küpünə girən adamdır futbolunu. Necə şərtçi demiş. Messi'nin 3 dənə oğlu var. Şəklə qoyum. Hamısı düşür. Də deməyə ehtiyac yoxdur. Yəni inşallah bu 3 dənə qaqaşdan biri Messi kimi bir oyuncu olar da. Yəni Messi kimi olmasa da en azından futbolçu olub bizə o həzzi yaratar da. Yəni uşağı da 3 əfsanə gedir dediyim kimi. 3 qat gedir. Ronaldo, Neymar, Leo Messi. Hakimlərə hədiyyə verirdi o an. Və oyuncular dediyim kimi. Kubasi ən gənc 19 yaşında fəal iştirak edirdi. Bəli, Kubasi gözəl iştirak edirdi uşaqlar. Yəni onsuz da hücum xətti, müdafiə xətti Fransa keçilməz idi. Yəni İspaniyanın daha doğrusu üz üstə. Ancaq bunu Fransada da göstərmişdilər. Amma Fransa qalib gəlsəydi, məncə gəlmə şansı yox idi heç oyundan sonra. Amma onları keçmək daha asan olardı məncə. Neyse. Halal olsun İspaniya. Biraz əvvəlcə sonra deyirəm ki, vamos İspaniya. 16 illik həsrətə son. Rodri'dən gözəl. Qapıçını Unai Simon aldı. 7 oyuna bir gol bırakmışdı Belçika oyununda, təbii ki, bildiyiniz kimi. Onu da şərh eləmişdik. Bəli. Məncə Unai Simon haqqı idi. Martinez oradan baxdı, pis oldu. Yəni eybi yoxdur Martinez. Laminin qəşə çıxarışını elədi Martinez. Zərbə vermişdilər. Zərbəsi. Oradan vuranda onu qəşə çıxartdı. O videonu izləşdim. Gələn DC-də uşaqlar bu arada. Yəni bitdi artıq Argentina oyunu. Ümumiyyətcə final sıxıcı oldu. Biraz necə çox sıxıcı oldu. İspaniya oyunu sıxıcılaşdı. Bir goldan sonra hücuma arada şansı gələndə bunu Fransada demişdi, dediyim kimi. Bir gol vurur, çəkil hücuma. Şans gələndə məsələn Ferran Torres kimi gedir qabağa vurmağa çalışır. Yəni belə qırmızı vərəq alanları, sarı vərəq McAllister, Martinez, Paradis sarı vərəq aldı və Fernandes qırmızı ilə oyundan kənarlaşdırıldı. Qol pis oldu, eybi yoxdur, sağ olsun dediyim kimi. Belə, balondur. Uşaqlar, 26 oktyabrda gələcək balondur. Və siz düşünürsünüz, Xviça deyirlər, Xviça Kvaratskhelia, Paris Saint-Germainin sol qanat oyuncusu. Amma mən düşünürəm ki, bəlkə də, yəni o vaxt 2014-də Almaniya qalib gələndə Argentina ilə finalda, onda da Messi'yə vermişdilər. Görək, bəlkə Rodri'yə verdilər, bəlkə Xvica'ya, bəlkə də Messi'yə və Butsun sahibi təbii ki, Kylian Mbappe oldu. Qızıl Butsun sahibi oldu, o heç. Qaldı nə? Rodri'də, mən Rodri'yə düşünmürəm ona. Yaxşı liderlik yerəsində, yəni düşünmürəm ki, onun haqqı idi. Lamin Yamal'ın qardaşı, oha, yasnalarda dişildi ora, Kane deyil, onun adı, neyse. Sevirən də o da. Bu, mundialda, yəni görüşlər demək Barsa'da da. Barsa oyunlarını da bir daha yerləşdirim, inşallah. Avqust ayının 27-sindən 21 idim səfər eləmirəmsə başlayır. Real Madrid də başlayacaq artıq.
El Clasico'muzda qeyd etmişəm. Və çox uzatmadan bir qərar da deyim. Gələn Deçidə 100 illiyə görə 100 illiyi tamam olur FIFA World Cup'un, Dünya Kubokunun 6 ölkədə oyun olacaq. Bunun birincisi İspanya, Argentina, Uruguay olacaq. İspanya qalibdir deyə. Argentina yəqin keçən mundiala görə, yəni iştirakı ikinci yerə çıxdı Argentinalılar. Fransa sevilməz. Neyse. Uruguay'ı bilmədim. Mərakeş. Ən gözəl, ən çox oyun keçirilən Mərakeşi diyorsun. Misir və Portugaliyada keçiriləcək bu oyunlar 100 illiyə əsasən. Belə uşaqlar. Scaloni canı sağ olsun, Leo canı sağ olsun. Olmadı bu səfər, alınmadı. O videoları yerləşdirəcəm bura. İspanya qalib oldu. İspanya Dünya Kubokunu qaldırdı. 16 illik həsrətə son qoydular və skorda 1-0'la İspanya fit verildi, qeyd elədilər, Lamin Yamal falan. Çox gündəm oldu, nə bilim, Lamin Trump'a dəndən sıxmar, Lamin TV'sini verir. Amma İspanlar, yəni, necə deyim, yaxşı oyun göstərsələr də, burada əsas çox oyun olmamışsın. Keçən mundialdan çıxıcı oldu. Orada Fransa vururdu Argentina. Argentina Fransa axırda penalları qaldır. Amma burada heç-heçədən gəldilər, axırda İspanya vurdu. Hər finalı korlayan İspanya. Gene finalda korladı gene. Ne bileyim. Və Argentinalılar İspanya'dan biraz qorxurdu. İspanlar da hücumda Messi'den qorxurdu deyə. Alınmadı bu. Ancaq yenə də İspanyalılar təbii ki üstün idi. Top götürmə sayısı ən çox onlardaydı. Argentina'ya görə bərbad bir final oldu. Pis oyun göstərdilər. Bilmirəm niyə belə oldu, amma olsun. Scaloni istədi ki, məncə də elədir. Müdafiədə dursun. Penallara apası təbii ki Argentina qazanma şansı nə oldu bilmirəm. 75% var. %80% belə deyək. Amma alınmadı. Laminin çoxlu cəhdləri oldu falan. Eybi yoxdur Argentina. Sən Argentina'da, İspanya'da ürəyimizdir. Bəzilərini yandırdı bu mundiala baxmadı. İspanya Portugaliyanı tutub deyə, Argentina Messi'dir deyə. Bu nüanslara görə, amma bizə ləzzət elədi. Ta ki Messi ağlayana kimi mən də pis olmamışdım. Canı sağ olsun qat. Yəni belə, oyun belə keçdi, amma yəni sıxıcı ilə bunu boynumuza alaq. Bu dünya kuboku, bu mundial. Gələn dedim nə olacaq? 26 oktyabrda Ballon d'Or veriləcək falan. Belə, Messi də gedir, Neymar da gedəcək. Yəni dünya kubok kariyerini bitirir. Cristiano gedir yəqin böyük ehtimal. Yəni gedir, əfsanələr çəkilir. Lamin Yamal Ronaldo'yu elədiyi kimi gedib Messi'yə təsəlli verib. O videonu da tapmışam, yerləşdirin. Mən görmüşdüm orada, amma çəkə bilməmişdim uşaqlar. Yəni Ferran'ın qolunu qeyd alınmadım o neçənci dəqiqədəydi, amma qol videosunu çəkmişəm. Onu çalışmışdım. Ferran qalib elədi bunları. Belə. Yəni bunlar da təəssüratlarım. Bura kimi izlədisə, yenə videonu like eləsəz, kanala abunə olsanız, bildirimləri aktivləşdirsəz sevinərəm. Azərkeş TV'nin TikTok səhifəsində də takip etsəniz elə bu şəkildə minnətdaram sizə. Sevinərəm yəni. Bundan sonra artıq indən belə bir aylıq içində Viskal Barsa, nə bilim Real Madrid oyunlarını təbii ki incələyəcəyik. Böyük ehtimal. Bu mundialı da belə qapadırıq. Dünya kuboku artıq bitdi. İspanya, Argentina azərkeşlərini təbrik edirəm. Canın sağ olsun Messi, sıxma, sən bizim ürəyimizdəsən. Keşkə qazansaydın yəni, amma olsun. Haqqı vermiş yəni onların. Oldu uşaqlar, mən gedirəm. Billah. Abunə olursunuz, videonu bəyənirsiniz, bildirmələri aktivləşdirirsiniz. Mən də sevinirəm. Çox sağ olun. Yaşasın Qol Azərkeş.